Xocalı həqiqətləri barədə Cənubi Koreya ictimaiyyətinin məlumatlandırılması üçün Buta Azərbaycan Koreya Dostluq Assosiasiyası silsilə aksiyalara start verib. İlk olarak Koreyanın nüfuzlu kütləvi informasiya vasitələrinin mərkəzi ofislərini yerləşdirdiyi digital media şəhərciyində yürüyüş və məlumatlandırma kampaniyası keçirilib. Aksiya iştirakçıları yerli ictimaiyyətə Xocalı soyqırımına dair Koreya dilində hazırlanmış bukletlər paylayıblar. Koreyalılara Xocalı soyqırımı barədə ətraflı məlumat verilib. Daha geniş məlumat üçün Xocalıya Ədalət Kampaniyasının və Koreya dilində Xocalı hadisələrinə aid internet səhifələrinə baxmaq təklif olunub. Bundan başqa şəhərcikdə yerləşən media orqanlarının rəhbərliklərini ünvanlamış Xocalı soyqırımının 29-cu il dönüm ərəfəsində Səsimizi eşidin başlıqlı müraciət həmin qurumların nümayəndələrinə təqdim edilib. Müraciətdə 1992-ci il fevralın 25-dən 26-na keçən gecə Erməni silahlı qüvvələri tərəfindən törədilən vəhşiliklər barədə faktlar vurğulanıb. Ermənistanın 2-ci Qarabağ müharibəsi dövründə də insanlıq əleyhinə cinayətlərini davam etdirdiyi göstərilib. Ermənistanın törətdiyi bu kimi cinayətlərin Koreya Respublikası dövləti və ictimaiyyəti tərəfindən qınanmasının və ona hüquqi qiymət verilməsinin vacibliyi diqqətə çatdırılıb. Bu ərazidə qısa zamanda daha çox insana həqiqətləri çatdırmaq üçün biz bu pandemiyanı da nəzərə alaraq kütləvi şəkildə toplaşmaqdansa qısa müddətdə daha çox insana öz haqq səsimizi çatdırmaq üçün media orqanlarına xüsusi müraciətlər ünvanlamışıq və bu kampaniyada Azərbaycanlılar, Koreyada yaşayan Azərbaycanlılar, fərqli-fərqli şəhərdən olan Azərbaycanlılar, tələbələr, iş adamları və səfirlik nümayəndələri birlikdə iştirak edirik. Biz Azərbaycanın haqq səsini çatdırmaq üçün əlimizdən gələni edirik və artıq görürük ki, Koreya ictimaiyyətində Azərbaycan həqiqətləri öz əksini tapmağa başlayıb. Artıq Azərbaycanla bağlı həqiqətlər 3-cü, 4-cü media mənbələrindən deyil, artıq Koreyada yaşayan, fəaliyyət göstərən soydaşlarımızın dilindən eşidilir və bu da Azərbaycanın haqq səsinə nail olunmasına gətirib çıxardır. Xocalıya Ədalət Kampaniyası çərçivəsində Koreya Respublikası Prezidenti Administrasiyası və Parlamentin rəsmi internet səhifələrində Xocalı soyqırımının 29-cu il dönüm ərəfəsində Səsimizi eşidin adlı müraciətlər yerləşdirilib. Oxşar məlumatlandırma aksiyası Cənubi Koreyanın Jeju adasında 1948-49-cu illərdə baş vermiş Jeju qiyamına həsr olunan xatirə zalında və Jeju qiyamı abidəsinin yerləşdiyi ərazidə də keçirilib. Aksiya iştirakçıları faciə haqqında Koreya dilində hazırlanan Xocalı soyqırımı və unudulmuş soyqırım kitabçalarını xatirə zalının fonduna təqdim ediblər. Həmin kitabçalar gələcəkdə ziyarətçilərə əl çatan bir yerdə nümayiş olunacaq.